Salam aleyküm, həyatınız xeyir olsun. Bax, yenə deyirəm, o bax göstərdiyimiz üst qatlar ki, yəni necə olmalıdır. Bir mən başqa baklar mamı bağlayır, amma bəzən onlar ki, yox, içi göy olan bağlamır. Yaxın siz zəhmət olmasa, bunun içini göstər. Baxın içinə bax. Bax, bütün bu lehmədir, bax, xəstəlikdir. Bax, həm mamır bağlayıb, həm palçıq, aləm qaçıb bir-birinə. Düzdür, heç bir bakın mən adını çəkmirəm. Heç bir firmanın adını çəkmirəm ki, yəni hansı bakda hansı firmandır, onu demirəm. Çünki bizə lazım olan şey onlar deyil. Heç kimdən də yəni belə şey çıxmasın. Rəqibimiz də yoxdur ki, mən kiməsə durub məsəl şey deyim, o mənada. Beləsinə. Sırf satışımız nədir? Üç qatlar da bir göstərdiyim kimi. Patlama çatlama səbəbi yoxdur. Yəni zəmanətimiz də var. Ən az zəmanət 5 ildir. Ümumiyyətcə bak buraxmır. Hara qoysan da yuxarıdan aşağı atırıq da göstərir onu, ona problem olmur. İndiki bakı stanok eləmişik. Nə zəhmət olmasa o bakı da bir dənə göstərərsən. Ha, demək bu belə. Bunlara bakı göstərdim. İçi mamur bağlanmışdı, iyi qoxu gəlirdi. Onun paykaları da vardı, çox patlamışdı. Düz necə? O dediyim 3 qat var, 3 qatı var budur. Şöyle çıxım, yuxarı göstərmişəm. Özümüz dastavka eləmişik, bax bu bakı. Bax Selika. Uyğunluq sertifikatı. Gigiyenik cəhətdən. Patlama çatlama səbəbi yoxdur. Bax, altı necə olmalıdır? Bax belə urvin. Bax belə olmalıdır. Zəhmət bax. Beton steşka olmalıdır. Beton steşka olmasa bütün taxta düzmək olar altına, pol kimi. Bir də patton qoymaq olar. Yenə qapağını da göstərim. Bax, görürsünüz. Bakda sıxılıq olanda havanı ucu çıxardır. Bax. İçini də göstərim, zəhmət olmasa yaxınlaşdır. Ay sağ ol. Bu da içi. İskostenka, gigiyenik, patlama çatlama səbəbi heç bir şey yoxdur. Baxın qabağını göstər, zəhmət olmasa. Izqonlar da özündəndir. Muftalar özündəndir. Beləsinə. İşimiz fərqimizdir. Xeyirli olsun, Allah hamını xeyirdən versin.